Mart'ın 29'unda Mərkəzi Komanda Məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi altında Nazir Mavinləri, Qoşun Növləri Komandanları, Nazirliyin Baş İdare, İdare və Xidmət Rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə yerləşən birlik və birləşmə komandirləri, o cümlədən digər məsul zabitlərin də cəlb olunması ilə xidməti müşavirə keçirilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, azad edilmiş ərazilərdə xidmətin təşkili ilə bağlı məsələlərə toxunan Müdafiə Naziri, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin göstərişlərini və qarşıda duran vəzifələri müşavirə iştirakçılarına çatdırıb. Daha ətraflı oxu azını təqdim etdiyi növbəti materialda.